Müğənni Gülay Zeynallı ATV Magazinin onlarla verilişinin onlarla 3 dəqiqəli rubrikasının qonağı olub. Axşam az xəbər verir ki, o, valideynlər boşanda uşaq atasında ya anasında qalmalıdır sualına cavab verib. Min ata bir yerə yığışsa, bir ananın yerini vermir. Ana bir gecədə 3-4 dəfə ayılır, uşağının paltarını dəyişir, ata isə xoruldayır. Kamillə boşanma xəbərimizi mətbuata və ətrafımızdakı insanlara çıxarıb. O, daha sonra qohumların zəngləri ilə bağlı suallar da cavablandırır. Qohumlarım tez-tez zəng vuranda xoşuma gəlmir. Bir neçə il bundan qabaq Amerikaya səfərim var idi. Bacım o qədər WhatsApp-la zəng vurdu ki, axırda onu bloka atdım.